Hər kəsə salam, sual üçün həllinə baxırıq. X kubu çıxılsın 6x kvadrat, üzərinə gəlinsin 9x ifadəsini vurğulara ayırın. İfadəmə baxsam, hər bir həddə x vurğu var. X-in mötərəzə xaricinə çıxartsaq, mötərəzənin daxilində x kvadrat çıxılsın 6x, üzərinə gəlinsin 9 ifadəsi qalacaq. Mötərəzənin daxilində də bir müxtəsər vurma düsturunun açılışını görürük. Hansı ki, x minus a-nın mötərəzə kvadratı bərabərdir x-in kvadratı çıxılsın 2 vurulsun x vurulsun a. Üzərinə gəlinsin a-nın kvadratı. A-nın əvəzinə 3 yazsam, x minus 3-ün mötərəzə kvadratı bərabərdir x kvadrat çıxılsın 2 vurulsun x vurulsun 3, üzərinə gəlinsin 3-ün kvadratı, yəni 9 bərabərdir. 2 vurulsun x vurulsun 3 mənə 6x verəcək. O da olacaq, deməli, x kvadrat çıxılsın 6x, üzərinə gəlinsin 9. Bu ifadə də elə mötərəzənin içərisindəki ifadəni verir. Yəni, bu o deməkdir ki, mən mötərəzənin əvəzinə x çıxılsın 3-ün mötərəzə kvadratı yaza bilərəm. Cavabımız da bu şəkildə olacaq. X vurulsun x minus 3-ün mötərəzə kvadratı. Doğru variant E variantı.